Assalamu alaikum, mənim adım Hacı Muhammed. Birləşmiş Ərəb Əmirliyinin Xəlifa Üniversitetinin 19 yaşlı tələbəsi. Yaşıl Dünya naminə diaspor gənclərinin 5-ci yay düşərgəsinin iştirakçısı seçilməkdən inanılmaz dərəcədə qürur duyuram. Bu hökumətimizin iləri düşünən təbiətinin sübutudur ki, ona bu platformada bizim kimi gənclərinin öz köklərimizlə əlaqə saxlaması və vətənimizə daha dərindən qiymət verməsi üçün yaradıblar. Mən düşərgənin heyrətamiz təbii gözəlliyi ilə qərq olmaq və Azərbaycanın həmrəylərimlə keyfiyyətli vaxt keçirtmək üçün can atıram. Ümid edirəm ki, bu düşərgə nəinki irsimizlə bağımızı gücləndirəcək, həm də bizi Azərbaycan və dünya üçün daha yaxşı gələcəyə fəal töhfə verənlər olmağa ruhlandıracaqdır. Çox sağ olun dinlədiyiniz üçün və sizi düşərgədə görməyi ümid edirəm.